Azərbaycan hərbçiləri Amerika ordusunun əskərləri ilə birgə Rumıniyada hərbi təlimlərdə iştirak edəcəklər. Bunu Azərbaycanda səfərdə olan Amerika Birləşmiş Ştatlarının Avropa Komandanlığının rəhbəri General Ben Hodges deyib. Onun sözlərinə görə gələn il Gürcüstanda keçiriləcək hərbi təlimlərdə Azərbaycanlı hərbçilərin də iştirakı ilə bağlı müzakirələr aparılıb. Azərbaycanın hərbi sahəsini təmsil edən insanlarla əməkdaşlıq barədə müzakirələr aparırıq. Bu il Gürcüstanda Noble Partner adlı təlimlər keçirilib. Gələn il keçiriləcək təlimlərə Azərbaycan hərbçilərinin də cəlb edilməsi ilə bağlı müzakirələr gedir. Amerika Birləşmiş Ştatlarının Avropa Komandanlığının rəhbəri onu da deyib ki, müzakirələr zamanı Azərbaycanı hərbi sahədə təmsil edən şəxslərə bildirilib ki, dəvət gələcəyi təqdirdə ABŞ hərbçiləri Azərbaycana gəlib birgə təlimlərdə də iştirak edə bilərlər.